Hər kəs salamlayıram. Mən Aslan Varazi, 180 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdi Aslan Varaziyəm. Mövzu uğurlu siyasətin davamı, İlham Əliyevin hakimiyyətə gəlməsi. Mövzuya Şuşa işğaldan azad olunarkən İlham Əliyevin söylədiyi şüarla başlamaq istəyirəm. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdi. Bu böyük qələbədir. Şəhidlərin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan, gözünüz aydın olsun dünya Azərbaycanlıları. İlham Əliyev. Bugünkü parlaq qələbəmizi qeyd edərkən, ümumili liderimizin uğurlu siyasətindən danışmamaq qeyri-mümkündür. Müstəqil Azərbaycanın memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümumili lideri Heydər Əliyevin siyasi kursunun analizi daim diqqət mərkəzində olmalıdır. Çünki bu kurs çox tərəfli müasir tələblərə tam cavab verən və çevik manevrlər etmək imkan yaradan mükəmməl idarə etmə sistemidir. Təcrübə göstərir ki, Ulu Öndərin siyasi kursu 21-ci əsrin bütün sınavlarından uğurla çıxmaqdadır. Heydər Əliyev tarixin bugünə qədər yetişdirdiyi dahi şəxsiyyətlər arasında qeyri-adi istedadı ilə seçilən siyasi xadimdir. O, dünyanı idarə etmək qüdrətində olan siyasət nəhəngidir. Onun dahiliyinin ən parlaq keyfiyyətlərindən biri, istənilən çətin və mürəkkəb şəraitdə bütün incə məqamları belə nəzərdən qaçırmadan lazım gələn ən düzgün qərarı qəbul etmək bacarılıydı. Buna Sovet İttifaqı kimi nəhəng bir dövlətin rəhbərliyində yüksək vəzifə daşıdığı illərdən də kifayət qədər misallar çəkmək olar. Bəli, bugün İlham Əliyevin şərəflə davam etdirdiyi uğurlu siyasət hələ toxunmadığımız çox istirablı yollardan uzaq çıxaraq bugünümüzə gəlib çatmışdır. Xalq 2003-cü ildə Heydər Əliyev strategiyasının hədəflərini dəf edəcək bir liderin seçimi ilə qarşı-qarşıya durarkən yenə də Ulu Öndərin məsləhətinə ehtiyac duydu. Amansız xəstəliyi ilə çarpışan, ancaq canı qədər sevdiyi Azərbaycanını unutmayan Heydər Əliyev xalqa son sözünü dedi. Üzümü sizə, həmvətənlərimə tutaraq qarşıdan gələn prezident seçkilərində prezidentliyə namizəd mənim siyasi varisim, yaxın sədrinin birinci müavini İlham Əliyevi dəstəkləməyə çağırıram. O, yüksək intellektli, pragmatik düşüncəli, müasir dünya siyasətini bilən, enerjili və təşəbbüskar bir şəxsiyyətdir. İnanıram ki, mənim axıra çatdıra bilmədiyim taliyyə kimi məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. 2003-cü ilin 15 Aziz, çox sağ ol, təşəkkür edirəm.